Əli İnsanovun adıdır, Heydər Oğuzun adıdır, mənim adımdır ki, yəni İran konkret fitva verib ki, bu adamlar terror edilsin, öldürülsün. Yəni hədəfdədir, orada Fazil Qəzənfəroğlunun adı yoxdur. Yox, bu azdırıcıdır, yəni söhbət ondan gedə bilmir. Yəni burada əmin olun ki, İran rejimi təkrir edirəm. Yəni sizi başa düşdüm, Heydər Oğuzu başa düşdüm, Əli İnsanovu başa düşdüm. Mən də başa düşmədim, açığı deyirəm, mən də bilmirəm ki, bəlkə də nə bilim, hansısa bir yəni, şey çıxışı var. Yəni siz İranla bağlı çıxışlarınız edirsiniz, Heydər Oğuz jurnalist, araşdırmaçıdır, onun fikirləri var, amma yəni Əli İnsanovun İranla bağlı hər hansı bir fikri, filanı, yəni yox, indi bundan öncə də biz yenə də tariximizə baxaq da, o yazısı nə idi ki, saxladılar, öldürdüləri? Yadımdan çıxdı yadım. Rafiq Tağı. Rafiq Tağını öldürdülər. Ziya Bünyadov öldürüldü. Afiyettin Cəlilov öldürüldü. Yəni bu terror aksiyası Azərbaycanda baş veribdi. İlk deyil. Yəni onun üçün də biz bunu ciddi şəkildə araşdırmalıyıq. Mən hesab edirəm ki, bu vəziyyət getdikcə gərginləşəcək. Bu bir siyasi mesajdır. Bu hədə qorxudur. Bu Azərbaycan xalqının gözünü qırmaqdır. Hər bir insan təsəvvür edir. Müqayisə eləməyək özümüzlə kimlənsə. Cəmiyyət qorxu vahimə yaradır. Yəni istənilən terror aksiyası insanlarda xof və vahimə yarada bilir. Yəni bu bir kütləvi psixoz vəziyyətinə salır. Narahatlıq yaradır, təbii ki, cəmiyyətdə bir narahatlıq yaradır. Ona görə hakimiyyət vaxtında tədbir görməlidir. Yəni bu şeylərin qarşısını almalıdır. Nə etməlidir? Deputatlara deyirlər silah verilsin. Yəni bu da nəyi dəyişəcək ki, deputatlara silah verildi? Hər halda söhbət ondan getmir ki, nəzarətə götürməlidir. Yəni burada İran agenturası nəzarətə götürülməlidir. Təkcə burdan yox, tutaq ki, Türkiyədən də həmin İranın Qumda oxuyan, İrana bağlı olan insanlar var, Gürcüstandan bağlı olan insanlar var, Rusiya Federasiyasında yaşayan müsəlmanlardan bağlı olan İranın yəni fanatiki olaraq, yəni İranı ən azı özlərində təqlid etdikləri imam, naibi imam sayırlar, fəqihi şey sayırlar Xamneyni. Yəni onlar da kimin əliyinə keçirəcəkdir? Təkcə fanatiklərin əliyinə keçirəcək. Yəni bu şəxsən bu Fazillə bağlı bir məsələni də mən deyim ki, yəni ən azı mən biraz silahlı bilirəm də ofisiyam. Yəni siyasətçidən öncə mən ofisiyam. Mən belə desək də çox sərras güllə atan adamım. Yəni kimsə qeyri peşəkar, bunu da nəzərə almaq lazımdır ki, əgər avtomatla 7 güllə atıbsa, bu məqsədinə çata bilməyibsə, burdan aydın məsələdir ki, qeyri peşəkardır. Amma burada diqqəti çəkən məqam nədir? Fazil Mustafanın qardaşı da danışır ki, hadisə yerində, ərazi yerində kamera quraşdırılıb, kamera var. Hı. Və kamerada amma o silahlı düşməyib. Yox, indi elə yerdə dayana bilər ki, yox, o təbii ki, o ona o məqsədi qoyubsa, onu yəqin ki, izləyibdi, sutqalarla izlənibdi, bilib ki, harda kamera var. Təbii, burada o qədər qeyri, elementar bilsəbi lazımdır ki, yəni ən azı, ən zahil adamda gedib kameranın altında bu rüzgə kamera var, kameraya düşməməkdən ötürü əvvəldən tədbir görə bilər. Ancaq bu avtomatla atıbsa, hədəfinə varmayıbsa, demək burada bu qeyri peşəkardır. Yəni bu sadəcə İrana bağlı olan adi bir inanclı insan ola bilər. Yəni fitva ola bilər. Yəni bu qeyri peşəkarlığı göz qabağındadır. Təkcə kameradan yaymaq təkrirəm. Bilir ki, əvvəlcədən izləyibdir. Demək bu qarşısına məqsəd qoyubsa, bu adamı göstəriş alıbsa ki, kimisə öldürməyə, istər istəməz onu nəzarətə götürübdir, izləyibdir. O yolu da bilib ki, harada kamera var, harada bu məqsədinə çata bilər. Ancaq faktı nədir ki? Atış hədəfə bu bir dənə güllə kifayətdir adam öldürmək üçün. İkinci ehtiyac yoxdur. Peşəkar bir dənə güllə ilə hədəfə zəyləyir. Və iki güllə atıb, sonradan özü çıxıb gedib. İki güllə atmayıb, 7-8 güllə atıb. 7-8 güllə atıb. İkisi dəyib. İkisi dəyib, onun heç biri də həyatı üçün təhlükə yaratmayıb. Yəni, burdan ən az biz nəyi aydınlaşdırırıq? Bu qeyri peşəkardır. Yəni, hazırlanmış xüsusi killer deyil. Yəni, killerlər var ki, yenə deyirəm, hədəfə 3 kilometrdən hədəfi vurur ki, belə ölümünə. Yəni ikinci güllənin atmağa ehtiyac qalmır. Yəni bu avtomatla aksiya həyata keçiribdir. Faktiki heç bir nəticə əldə eləyə bilməyib. Məqsədinə çatmır. Bəli, hamısının da avtomat silahlarla həyata keçirilməsi də diqqət çəkir. Yəni hipermarketdə avtomat silahla hücum, o bizim səfirliyimizə avtomat silahla hücum və 50 gün aralarında fərq olur Fazil Mustafaya hücumla. Yəni bu göstəricilər daha çox İranın üzərində köhlənməyə gedir. Ancaq təkrir edirəm, qalan versiyaları da göz ardı etmək olmaz. Qalan versiyaları da göz ardı etmək olmaz. Yəni, mən buradan Fazil Qəzənfəroğluna Allahdan şəfa diləyirəm, sevənlərinə, ailə üzvlərinə səbr arzulayıram.
Yəni bu həyat belədir. Həyat mübarizədir. Mübarizəyə girən adam hər şeyi gözünə almalıdır. Mən də Fazil Qəzəmfəroğlu ilə nə bilim ən gənclikdən mənim yanımda olubdu, tanıyıram. Milli Azadlıq Hərəkatında iştirak edibdi. Yəni biz bir mübarizəyə girəndə hər şeyi nəzərə almışıq. Hər şey. Ölümü də, tutulmağı da bizim üçün belə dərimizin soyulmağını da tikə-tikə doğramamız. Ona görə bizi qorxutmaq mümkün deyil. Yəni nə Fazil kimi insanları, bizim insanları qorxutmaq mümkün deyil. Ancaq kütləvi xof yarada bilirlər. Yəni söhbət burada fərdi adamlara eləmirlər ki, hesablanmır ki, fərdi cəmiyyətə bir cəmiyyətə mesaj yazılır. Cəmiyyətə mesaj yazılır. Eyni zamanda hakimiyyətə bir növ ultimatum verilir, bir mesaj verir ki, yəni mən sənin içində nələr xaos yaradırlar həm də cəmiyyətdə. Ona görə də bu şeylərdə diqqətli olmalıyıq. Yəni ehtiyatı əldən vermək olmaz. Yəni bütün xaricdən dediyiniz nədə? Bax xaricdən İranda təhsil alan istər Türkiyə vətəndaşı olsun, istər Gürcüstan vətəndaşı olsun, istər Rusiya vətəndaşı olsun, bura girilirsə nəzarətə götürülməlidir. Və inancını araşdırırsa, İrana bağlıdırsa, təqiyə deyirlər. Məsələn bəzi adamlar deyir ki, falan kəs bağlı deyil, şey deyil. Təqiyə nə deyir? Məqsədini gizlədir. Və İranda bu da ən yüksək səviyyədə bu taktikadan İran istifadə edir. Yəni İrana bağlı olan insanların böyük əksəriyyəti təqiyyə edir. Yəni üzdə göstərir ki, güya İrana qarşıdır. Güya özü də İranda konkret bunlara təlim keçibdi. Yəni bunlar hər cürə əxlaqsızlığı, mənəviyyatsızlığı, alçaqlığı, qeyri-insani hərəkatı məqsədə çatmaq üçün məqbul sayırlar. Yəni ona görə də onları elə bir kör təbii şəkildə inanc yaradıblar ki, sən Allah uğrunda gedirsən, Allah yolunda ölürsən, yəni öldünsə sən cənnətə qazanırsan. Ona görə minlərlə, on minlərlə bu cür inancından tora düşən insanlarımız var və yaxud da manqurtlaşdırılmış insanlarımız var ki, onlar heç vaxt şeyində deyil ki, ancaq o ağa bir elementar bir şey başa düşmürlər ki, qardaş, sən inanc əhlisən, bu ağa ilə dığan bu qədər qardaşlığı nə olubdur ki?